Mən çox şadam ki, son illər ərzində Azərbaycanda vətənpərvər, güclü, milli ruhda tərbiyə almış gənc nəsil yetişdi. 17 ildir ki, mən Azərbaycanın rəhbəriyəm. Bu illər ərzində yetişən insanlar bu torpaqları aldı. Bütün nəsildən olan vətəndaşlarımızın bu qələbədə böyük zəhməti var, payı var. Ancaq onu da bildirməliyəm ki, əsas yükü, əsas vəzifəni gənc nəsil yerinə yetirdi. 2003-cü ildə 10 yaşı, 15 yaşı olanların bugün 27-32 yaşı var. Məhz vətənpərvərlik ruhunda onların tərbiyə alması, düşmənə nifrət hissi bizi qələbəyə apardı və Azərbaycan tarixi ədaləti bərpa etdi. Bugün ölkəmizdə Gənclər Günüdür. Azərbaycanda gənc nəslə diqqət və qayğı dövlətin ən mühim fəaliyyət istiqamətlərindən birinə çevrilib. Gənclərin təşkilatlanması əsas məqsədlərdən biri kimi qarşıya qoyulub. Vətən müharibəsində də əsas qəhrəmanlarımız gənclər idi. Onlar yüksək vətənpərvərliyi nümayiş etdirərək, Ali Baş Komandanın rəhbərliyi ilə böyük və silinməz tarix yazdılar. Qəhrəmanlıq və fədakarlıq göstərdilər. Vətənpərvər, milli ruhla böyüyən gənclərimizin sayəsində bu gün könül cana qovuşdu. Vətən müharibəsini xüsusi eləyən məsələlərdən biri gənclərin ora könüllü getməsi idi. O, baxmayaraq ki, kifayət qədər yetərincə hərbi ehtiyatımız, əsgərlərimiz var idi. Amma içim mən daxil olmaqla bir çox gəncimiz həm irəli sıralarından, həm Respublikanın digər bölgələrindən kifayət qədər gənclər könüllü şəkildə yollandı hərbi xidmətə və əks hücum əməliyyatında iştirak elədilər. Sevinirəm ki, nə yaxşı ki, qismət oldu bizə, biz orada iştirak elədik. Bu gənclər təsadüfi şəkildə yetişmədi. Artıq 1996-cı ildən bu yana başlamış Azərbaycan dövlət gənclər siyasəti və onun təməli o qədər möhkəm qoyulmuşdu ki, o qədər gözəl proqramlar həyata keçirildi, davamlı proqramlar həyata keçirildi ki, bəli, əsası vətənpərvərlik istiqamətində, Azərbaycançılıq ideologiyası istiqamətində onun nəticəsidir ki, artıq bizim bu günləri döyüşlərdə iştirak edən gənclərin əksəriyyəti sırf 90-cı ildən bu tərəfə doğulan gəncləri idi. Bu gün Azərbaycanda savadlı, müasir dünya görüşlü, vətənpərvər gənc kadrların formalaşdırılması, mühim dövlət postlarına, rəhbər vəzifəyə gətirilməsi kadr siyasətinin tərkib hissəsi kimi qəbul olunmaqdadır. Bu işin öz peşəkarlıq, işgüzarlıq və mənəvi keyfiyyətlərinə görə dövlət qulluğu vəzifələrini tutmağa layiq olan kadrların müəyyən edilməsinə önəm verilir. Ölkəmizdə dövlət idarəçiliyində gənclər irəli çəkilir. Mühim vəzifələr onlara həvalə və etibar olunur. Yetişən gənc nəsil Heydər Əliyev Məktəbi, İlham Əliyev idarəçiliyi ilə sıx bağlıdır. Azərbaycançılıq məfkurəsi Azərbaycan gənclərinin ümumi düşüncə tərzidir. Harda yaşamasından asılı olmayaraq, Azərbaycan gəncləri vətənin adını uca tutur. Onun daha da qüdrətli olması üçün çalışır. Azərbaycan gəncləri fəaldır, vətənpərvərdir, biliklidir, savadlıdır. Mən gənclər sizə inanıram, sizə güvənirəm.